Azərbaycanda koronavirus əleyhinə vaksinasiya başlayandan bugünə qədər koronavirusdan ölənlərin 99% peyvənd olunmayan şəxslərdir. Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdürü Şahmar Mövsümov operativ qərargahın briefingində bu barədə məlumat verib, bildirib ki, doğru seçim peyvəndlənmədi. Səhhətinə görə koronavirusa qarşı peyvənd olunmayan şəxslər üçün əks göstəriş sertifikatının hazırlanması nəzərdə tutulur. Həmin şəxslərə QR kodu olan əks göstəriş sertifikatı veriləcək. Səhiyyə Nazirliyi tərəfindən bununla bağlı xüsusi komissiya yaradılacaq. Epidemioloji vəziyyət pisləşsə, qapanmaya getməyə məcbur olacaq. Əgər insanlar qısa müddətdə kütləvi vaksinasiyaya getsələr, onda qapanmalara ehtiyac qalmayacaq. Prezidentin köməkçisi Şahmar Mövsümov Nazirlər Kabinetinin qərarına əsasən sentyabrın 1-dən tətbiq olunacaq qaydalar da açıqladı. Əczaçılıq və tibb müəssisələrinin ən azı 80% sentyabrın 1-nə qədər birinci peyvəndi alınması tələb olunur. Oktyabrın 1-nə qədər isə tam peyvənd olunması tələb olunacaqdır. Təhsil və elm sistemi. Burada da bildiyiniz kimi biz sentyabr ayında normal tədris prosesinə qayıtmağımız üçün təhlükəsizliyi təmin etmək məqsədi ilə bütün tədris sisteminin müəssisələrində ən azı 80% işçilərin sentyabrın 1-nə qədər birinci, oktyabrın 1-nə qədər isə ikinci doza ilə peyvənd olunması tələb olunur. Bütün dövlət qurumları və dövlət orqanlarında da işçilərin sentyabrın 1-nə qədər birinci peyvəndlə və oktyabrın 1-nə qədər ikinci peyvəndlə peyvənd olunması tələb olunacaqdır. Növbəti mərhələdə teatrların və kinoteatrların açılması da müzakirə olunur. Bu kimi yerlərə giriş üçün də COVID-19 pasportu tələb ediləcək. Şahmar Mövsümov Asan Xidmət tərəfindən hazırlanan yeni tətbiq barədə də məlumat verdi. Asan Xidmət tərəfindən xüsusi bir tətbiq, xüsusi bir smartfonlar üçün tətbiq hazırlanıbdır, proqram təminatı. Həmin o proqram təminatı istənilən smartfonda istifadə oluna bilər və bütün deməli, bu obyektlərdə həmin proqram təminatı vasitəsilə çox tez bir, çevik bir formada daxil olan insanların COVID pasportunun yoxlanılması təmin olunacaqdır. Tibb ərazi bölmələrinin idarə etmə və birliyinin departament müdürü Yaqut Qarayev isə yeni ailə quran şəxslərin koronavirus əleyhinə vaksin olunmasını tövsiyə etdi. Yeni ailə qurulandan öncə, uşaq planlaşdırılandan öncə ümumi olaraq virus infeksiyalarına qarşı vaksinasiya tövsiyə olunur. Çünki sonra hamiləlik dönəmində hər hansı bir gənc xanımın virus infeksiyasına tutulması, ümumi də yəni bilirik məxmərəkdir, su çiçəyidir ya qızılcadır. Bunlar uşağın inkişafında, dölün inkişafında çətinliklər yarada biləcək bir şeylərdir. Yaqut Qarayeva ölkə üzrə koronavirus infeksiyasına yoluxanların sayının yenə də paytaxtda üstünlük təşkil etdiyini qeyd etdi və bildirdi ki, hazırda yoluxma daha çox 30-39 yaş arası insanlarda müşahidə edilir. Zümrüd Tahir qızı Rüfət Məmmədov, İsa İsmailov, ATV Xəbər.